Qurban Qurbanov zəifdir. Yəni bugünləri bu hazırdır yığma komandada baş məşqçi olmağa. Bunu çağırıb dəvət eləmək lazımdır ki bu adam burada yığma komandada baş məşqçi olsun. Bəli, bu Maşallah Əhmədov, mən üzr istəyirəm. Maşallah Əhmədov. Maşallah müəllim, yəni verilişimizdə vaxt da var. Yəni bu barədə danışacağıq. Ancaq hər halda bu günləri Neftçi və Qarabağı bir də digər komandalardan ona görə fərqləndirmək lazımdır ki, hər iki komanda niyyətində azərbaycanlı uşaqların sayı çoxdur və hər iki komanda niyyətində gənc futbolçuların sayı çoxdur. Bir şey də əlavə edeyim. Yəni bu oyun ətrafında gəzən gərginlik, bu oyunun prinsipiallığı hamısına baxmayaraq meydançada 11 Qarabağ futbolçu, 11 Neftçi futbolçu çox centilmencəsinə bu cür derbi oyunu, bu cür atmosferdə keçən bir oyunu, yəni 90 dəqiqə başa vurdular. Təmiz futbol getdi meydançıda. Heç kim, heç kimi nəsə təpiyi vurdu, nə yumruq vurdu, nə şillə vurdu, nə kimsə təhqir elədi. Gözəl bir futbol bayramı oldu. Həm də ki, əsas... Yəni, bu özü önəmli bir şeydir Azərbaycan futbolunda. Həm də ki, əsas diqqət yetirək hər iki komandanın müdafiə xəttinə. Həqiqətən, məsələn, Neftçi komandasında Ruslan Abuşovdan Mitreskinin bir-birinə uyğun şəkildə oynaması və Qarabağda Maksim Medvedevin çox gözəl oyunları və hücuma çıxışları həqiqətən çox təqdirə layiq hal idi. Yəni ki, çox gözəl bir oyun oldu. Sadəcə olaraq əksik bir şey vardı, o da qol idi. Bəli, gözəl bir futbol bayramının şahidi olduq. Premier Ligada daha bir maraqlı qarşılaşma isə Lənkəranda keçirildi. Xəzər Lənkəran klubu Inter komandasını qəbul edirdi. Turun maraqlı qarşılaşmalardan biri də Lənkəranda keçirildi. Bir neçə gün əvvəl Xəzər Lənkəranı kuboqdan uzaqlaşdıran Inter yenə də Yunis Ceynovun komandasına çətin anlar yaşatmaq əzmində idi. Amma bu dəfə tam tərsi oldu. Oyuna hücumlarla başlayan meydan sahibləri bir neçə dəfə qüvvətli zərbələrlə Interli qalkeper Lomayanı narahat etdilər. Məhz bu üstünlük 42-ci dəqiqədə ilk qolun vurulmasına səbəb oldu. Baş hakim Elçin Məmmədov Interin qapısına 11 metrli cərimə zərbəsi təyin etməklə yanaşı, Bakılıların futbolçusu Əziz Quliyevi ikinci sarı və ardından qırmızı vərəqə ilə meydançadan qovdu. Katalin Doman zərbəni dəqiq yerinə yetirdi. 1-0. İlk hissə bu hesabla başa çatdı. İkinci hissədə də məzmunlu oyun nümayiş etdirən Xəzər Lənkəran qarşılaşmada 2-0 hesabı ilə qələbə qazandı. Meydan sahiblərindən Eder Bonfin fərqləndi. Görüşün baş hakimi Elçin Məmmədov ikinci hissədə hər komandadan bir futbolçunu, Bates və Abramidzeni də qırmızı vərəqi ilə cəzalandıraraq meydançadan qovdu. Xəzər Lənkəran Inter oyununda qalmaqal. Bu dəfə komandaların baş məşqçiləri diqqət mərkəzində. Yunis Hüseynov gürcü balası Kaxanın cavabını necə verdi? Az sonra. Ümumiyyətlə, bu gürcü balasının cavabını verən bir adam tapılmalıydı. O da tapıldı Lənkəranda Yunis Hüseynov. Bu haqda bir qədər sonra. Xəzər Lənkəran Inter oyunda mübahisəli məqamlar var. Əsasən də diqqət mərkəzində oyunun baş hakimi Elçin Məmmədov idi ki, bu görüşdə 3 qırmızı vərəqə göstərdi. Budur epizodları izləyirik. Buyurun, tamaşa edin. Maşallah müəllim. Yəni, birinci epizod olaraq. Bax, bu epizodda səhv etməmsə Abramidze də yerə yıxılır. Interin futbolçusu. Hakim ona yaxınlaşır. Futbolçular da gəlirlər. Yəni, yan xəttin yanındadır. Ancaq hakim burada həkimləri meydançıya dəvət etmir. Və burada mübahisəli anlar yaşanır. Fikir verirsiniz, Kamran da yaxınlaşır. Artıq bütün futbolçular demək olar ki, oradadır. Azərkeşlərdən başqa. Lənkəranda çox gözəl, möhtəşəm bir atmosfera var. Ümumiyyətlə, bu oyunu da 10 mindən çox Azərkeş izləyirdi stadionda. Ancaq, yəni, lazımdırmı ki, oyunu bu həddə gətirmək? Yəni, bir həkimi meydana dəvət edəcəksənsə, bunu zamanında, vaxtında dəvət etmək lazımdır. Elçi Məmmədov özü buna necə şərf verirdi? Mən onunla şəxsən telefonla danışdım. O bildirirdi ki, yan xəttin yanındadır. O özü artıq orada meydansanı, mən ona deyirdim ki, meydansanı tərk etsin və ona meydandan kənarda tibbi yardım göstərilsin. O zədəli halda yerdə necə meydansanı tərk edə bilər? Hər halda mübahisəli bir məqam idi. Daha bir mübahisəli məqam var. Xahiş edədir, rejissor həmin o mübahisəli anı təqdim etsin. Çünki bu görüşdə... Biz o qədər görmədik, məsələ o momenti görmədik ki, orada nötər yıxıldı. Yox, yıxılmandan deyil, sadəcə olaraq orada hakimin yaxınlaşmağından gedirdi. Hakim yaxınlaşır. Bəli. Bu epizodu xahiş edirəm, bir qədər əvvəldən rejissorumuz təqdim etsəkdir. Çünki 11 metrli cərimə zərbəsi burada təyin olunur və Xəzər Lənkəranın futbolsuna qarşı kobudluğa görə hətta burada... Bəli, bəli, buyurun, təqdim edin və siz də diqqətli izləyin böyük ekranda. Buyurun, maşallah.
imkan varsa o yavaş. İndi yəqin ki təqdim olunacaq. Sarı bir yanda qırmızı verir, sarı alıb da. Bəli, qırmızı vərəq, ikinci sarı vərəqə, ardından qırmızı vərəq göstərir. Səhv edirəmsə, Interin futbolçu Əzizə bəli burada ikinci sarı vərəqə, ardından qırmızı vərəq göstərilir və o meydandan qovulur. Həmçinin 11 metrli cərimə zərbəsi təyin edir. Buyurun, bax. Çox qarışıq bir vəziyyətdir. Hər halda hakim həmin epizoda çox yaxın idi və 11 metrli cərimə zərbəsi təyin edir. Deyim, Nur müəllim, indi Rəşad Elsin öz fikirlərini deyər. İngiltərədə, elə danışırıq, futbolumuzu tanış çox şaha patişahı olan İngiltərədə, oradan danışırıqsa, orada oyunçunun əlinə top dəyirsə, orada 11 metrə verirlər. Orada belə bir qanun vardı. Ta demirlər, top əl axtardı, əl top axtardı, nə bilim, buradan axtardı, buradan axtardı, əlinə dəyən topu. Ancaq burada, bu oyunda, o barbada, o mübarizədə, demək, hakim onu 11 metrəni verə də bilər, verməyə də bilər. Çəkiliş bir qədər elə də yaxşı görünmür. Ancaq hər halda Elçin Məmmədov burada epizoda daha yaxın idi və o 11 metri cərimə zərbəsi təyin etdi. Inter tərəfi buna etirazını bildirmişdi. Yəni biz Inter klubu ilə də əlaqə saxladıq ki, video görüntüləri, yəni özləri çəkdiyi video görüntüləri bizi təqdim etsinlər. Çox təəssüf ki, həmin video görüntüləri əldə edə bilmədi. Yalnız internet vasitəsilə bu görüntüləri sizə təqdim edirik. Hər halda bu epizodda hakimin yaxın olduğuna görə hakimə inanaq, ancaq hər halda Inter tərəfi də bildirir ki, bu epizodda 11 metrli cərimə zərbəsi yox idi. Daha bir epizod Xəzər Lənkəranın vurduğu ikinci qolda. Burada da bildirirlər ki, oyundan kənar vəziyyətdir. Yəni, Lamaya burada görürsünüz. Yalan sözdür. Demək, Elnur müəllim, hamımız bilirik, Rəşad, bu futbola Allah'a şükür oynamışıq, görmüşük. Ayaqdan top çıxırsa, ayaqdan, biz gözdür ayağı. Bunlarda sinxron işlə gedir də. Bax, indi bir dənə görsəsizlər, baxsın. Ayaqdan top çıxmağından demək surəti yığır da, gedir. Yəni ki, bir vaxt ki, oyunculardan qabaqdasan sən pas verirlər. Bəyə Qarabağdan nefsi oynayan kimi adamıya pas verdi, orada başladı, məsələn, joltu verdi. Olan şeydir. Onda burada təmiz qoldur. Ümumiyyət, çəkilişlər pisti, nəsə belə fikir bildirmək bu cür episodlara çox çətindir. Adam qorxursan ki, kimisə haqqına görə. Ümumiyyət, çəkilə oyuncu heç görsənmir. Bilmək olmur ki, pas verilən anda xəttə oyuncu haradadır. Böyür görsən, Rəşad, bu tərəfi, sağ tərəfi. Yəni ki, o 3 dənə oyunculardan, qulaq asılan 3 dənə müdafiətçilərdən demək geridə qalmış bir hücumçudur. Skorus da gedir. Skorus da, toplanı skorusu demək tutur da, saxlayır məsələ. Hər halda Yunis Zeynov ilk qələbəsini qazandı Xəzər Lənkəran klubunun baş məşqçisi kimi. Ancaq bu qələbə də o qədər də asan olmadı. Çünki Xəzər Lənkəran onu kubokdan kənarlaşdıran Inter üzərində qələbə qazandı. Ancaq hər halda vacib bir qələbə idi. Çünki artıq Xəzər Lənkəran liderlə xal arasındakı fərqi də 6-ya çatdırdı. Bu oyundan sonra isə çox maraqlı anlar yaşandı. Bu barədə daha ətraflı. İndi baxacağınız reportajda. Hadisə vaqi olub Lənkəran şəhərinin stadionunda 90 dəqiqə gərgin oyundan sonra paltar dəyişmə otağına tələsən Yunis Zeynovu belə desək, kontrast duşa qonaq eləyiblər. Qələbə münasibəti ilə təbrikləri qəbul edən baş məşqçi qəfildən Interli həmkarının nalayıq ifadələrinə tuş gəlib. Halbuki, sitat. Kubok oyunundan sonra uduzmağıma baxmayaraq onun əlini sıxaraq uğurlar arzuladı. Lakin dünənki qarşılaşmadan sonra çox səviyyəsiz söhbətlər etdi. Ona görə də cavabını verdi, çünki artıq o ağlını başına yığmalıdır. Həddindən artıq əsəbləşmişdim, bu sözləri kimə desəm pis olar. Kaxaber Çıxadadze, axı sən kimsən? Mənə bu sözləri deyirsən. Azərbaycanda o heç kimdir. Kaxaber Çıxadadze, mənim yanımda heç kimsən. Çıxadadze, uduzanda mədəniyyətsiz bir adam olduğunu göstərir. Siz dediniz, mən indi yenə də əsəbləşdim. Kubok oyununda mən yarışmadan kənar qalsam da, onu təbrik edərək qucaqlayıb öpdüm. Statın sonu. Maralıdır, bəs görəsən Yunis Soyanov özündən çıxaran Kaxa Çıxadadze ilə konkret hansı ifadələr olub? Stat. Baltar dəyişmə otağına gedən dəhlizdə üstümə doğru gələrək qışqırdı ki, Yunis, sən məni heç vaxt uda bilməzsən. Birincisi, futbol kollektiv oyundur. Fərdi mübarizəyə qalsa, ona asanlıqla məğlub edərəm. O müdafəçi olub, mən yarım müdafəçi. İnsan gərək paxıl olmaya, Kaxaber mənə uzmağa özündən sıxışdıra bilmədi. Bir məğlubətdən sonra iç dünyasını qoydu ortalığa ki, mən buyam. Yəni, mən paxılam. Özümdən başqa heç bir məşqçiyə hörmət etmirəm. Azərbaycanın çörəyini yeyir, hələ bir üzərimizə də gəlir. Daha bilmədim ona nə cavab verim, çünki özümdə deyildim. Bu hərəkət mənə çox təsir eləmişdi. Həmin insident zamanı ətrafda çox insan var idi. Mən gülə-gülə təbrik alaraq gedərkən gördüm ki, üstümə gəlir. Elə bildim ki, təbrik etmək üçün yaxınlaşır. Amma ünvanımı onun tərəfindən təhqiramiz söz deyiləndən sonra hissləndim. Onda artıq özümdə olmadı. Mən gözləyirəm ki, Kaxa məndən üzr istəsin. Yunis Hüseynov belə deyib.
Qeyd edək ki, Interin baş məşqçisi Kaka Belçikadadze hələ ki insidentlə bağlı münasibət bildirməyib. Ümumiyyətlə, Interin baş məşqçisi Kaka Belçikadadze bir neçə oyundan sonra bax belə qalmaqal salıb. Xatırlayaq, Inter başı qarşılaşmasını, ümumiyyətlə həmin oyundan, oyunda Inter klubunun həm prezidenti, həm baş məşqçisi, həm də futbolçuları qalmaqalla yadda qalmışlar. Digər oyunları götürdükdə ki, Inter məğlubiyyəti uğruyur. Həmin oyunda Gürcüstanlı baş məşqçisinin bax bu cür ehtiraslarının şahidi oluruq. Ancaq artıq onun da cavabını verən tapıldı. Bu dəfə Yunus Hüseynov Lənkəranda gördüyünüz kimi başqa bir hərəkət gözlədiyi halda Kaka Belçikadadzedən. Çünki özü də bildirir ki, kubok oyunundan sonra o rəqib komandanın baş məşqçisinin əlini sıxmışdı və onu təbrik etmişdi yarım finala vəsi qazanmağı münasibətilə. Ancaq ondan bu hərəkəti gözlədiyi halda 3 gün sonra tam fərqli bir sözlərin, hərəkətin şahidi olub və buna görə də Yunus Hüseynov Kaka Belin cavabını verib. Ümumiyyətlə, artıq Facebook-da da suallar gəlir. Babək Səmədov, İskəndər Paşayev, Royal Mahmudov, Tofiq, yəni bütün bu insanların futbol tamaşaçılarının qol verişinin tamaşaçılarının sualları da bu hadisə ilə bağlıdır maşallah müəllim. Yəni legioner məşqçilərə, ümumiyyətlə futbolçulara imkan vermək lazım deyil ki, özlərini bu dərəcədə, bax, belə, necə deyərlər, mən çox üzr istəyirəm, tərbiyyəsi şəkildə aparsınlar. Çünki təsəvvür edin ki, hər hansı bir azərbaycanlı məşqçi Gürcüstanda bu hərəkət edə bilər? Emin müəllim, demək, bilirsiniz, buna bu hərəkəti eləmək üçün imkan yaradıblar. Ona rəhbərlik yaradıb bu imkan. İkinci də futbolda udmağı da başarmaq lazımdır, uduzmağı da. Bəli. Interin baş məşqçi uşaqsa deyil, özdə tanınmış bir futbolçu olubdur, gözəl bir futbolist olubdur, biz onu xətində çox istəyirik. Doğrudan da belədir. Bizim bir Azərbaycanlı gedib Gürcüstanda işləyə bilməz. Bir dənə Vaqif Sadıqovumuz getdi Ancıda işləməyə, ikinci məşqçi da qayıtdı gəldi bura. Qoymadılar işləməyə. Düzdür mü, yoxsa yox? Bəli. İndi o Gürcüstandan bura gəlib, ağzına gəlib, uduzandan sonra dava salmaq, haşı eləmək, özdə komandanın 90%-i legionerdir. 90%-i legionerdir. Mən şey götürmək istəmirəm, yəni ki, Yunus Hüseynov mənlə bir yerdə oynayıb, nefsizdə oynayıb, belə ora-bura. Bir onun çox xətrində çox istəyirəm, məşə ora-bura. Lənkəranda, Lənkəranda da elədir. Lənkəranda da bunların bir 90%-i legionerdirlər. Bunlar hamısı bir-birini qırırlar. Bu imkanı yarat, qoy elə bir Azərbaycanlı özümüzünki oynasın ki, qoy burada Azərbaycanlı məşqçi işləsin ki, onda burada nəsə bəhrə görərik də biz. Belə söhbətlər də yaranmaz ki. Bəli, hər halda Azərbaycanlı məşqçilər var ki, Böyəğa Hacıyevdir, Qurban Qurbanovdur, Əskər Abdullayevdir, Yunus Hüseynovdur. Bəlbət onlara şərait yaratmaq lazımdır ki, özlərini sınıfda yerləsinlər. Qalıb Aqraqda Şahin Ceyyevdir, Şakir Qayrıbovdur, bunlar hamısı. Mən söhbət ondan getmir ki, bunlar futbolçudurlar bunlar, profesional adamlardırlar. Bunlar futbol mütəxəssisləridirlər. Bunlar neçə ildə İstiri devrində oynamış futbolçulardır, tanınmış adamlardırlar. Bunlardan biz istifadə eləməliyik, bunun xəstəsindən də istifadə eləməliyik biz. Valla deyirəm, vicdan haqqı deyirəm. İndi biz gətirmişik hal-hazırda bu legionerləri, bu məşqçiləri, bizim rəhbərliklərimiz, hamısı bunlara inanırlar. Bizim Azərbaycanlılara inanmırlar. Bəli. İndi hal-hazırda işlədiyi vaxtda, işlədiyi dövrdə bizimki də işləyib, bu da işləyibdir. Görək bu işləyən adam, bax bu, indi götürək də, bu Interin baş məşqçisi, bu Qəbələnin baş məşqçisini götürək. Bunlar Azərbaycanlıların hansına yaxşı işləyib ki, nəticə veriblər? Hansı nəticəni veriblər ki, bugünləri onlar nəsə burada tirpaçlıq edib? Bəli, maşallah məhəm, sözünüzə qüvvət, Qəbələnin baş məşqisi, bəli, Fatih Kavlak da daha bir Azərbaycanlı məşqisinin qarşısında məqlub oldu. Bakı klubuna başçılıq edən Novruz Əzivovun komandası Qəbələni qəbul etdi və bu görüşdə qalib gəldi.